Hindistanda bir cütlük yeni doğulmuş əkiz körpələrinə korona və COVID adını qoyublar. Hindistan mətbuatında yer alan xəbərlərə görə Raipurdakı Ambedkar Memorial Xəstəxanasında dünyaya gələn qız və oğlan olan əkiz uşaqlara korona və COVID adları verilib. Vinay Verma hamilə həyat yoldaşını motosikletlə xəstəxanaya aparıb. Koronavirusa qarşı çox güclü tədbirlərin görüldüyü ölkədə dünyaya gələn körpələrin anası 27 yaşlı qadın doğuş müxtəlif çətinliklərlə qarşılaşdıqdan sonra baş verdi və buna görə mən və həyat yoldaşım bugünü unudulmaz etmək istədik. Onların adı korona və COVID-dir. Adlar indi bunlar olacaq, amma gələcəkdə dəyişdirilə bilər deyə qeyd edib.